Araz müəllim, sürücünün sürücülük vəsiqəsini üzərində gəzdirməsi vacibdir yoxsa yox? Yol hərəkəti haqqında qanunumuzun 37-ci maddəsinə nəzər yetirsək, görərik ki, bəli, sürücü sürücülük vəsiqəsini avtomobilin üzərində etibarnaməni idarə edirsə, etibarnaməsini, texniki şəhadətnaməsini, yol vərəqəsini, yəni bir sözlə, avtomobildə nəzərdə tutulmuş sənədləri üzərində gəzdirməyə onun vəzifəsidir. Lakin, müasir informasiya texnologiyaları artıq bu cür sənədləri, yol vərəqələri istisna olmaqla hər birinin mövcud sistemdə öz əksini tapıb. Buna görə də sürücülərin sürücülük hüququnun olub-olmamasını müəyyənləşdirmək onun üzərindəki vəsiqə ilə yox, elə mövcud sistemə daxil olmaqla da müəyyən edilir. Amma hər bir halda sürücülərdən sürücülük vəsiqələrini avtomobillərində saxlamağı məqsəd uyğun hesab edirik. Burada məsələ qanun pozuntusu kimi inzibati protokolun tərtib olunması məsələsi deyil. Burada hər hansısa bir yol nəqliyyat hadisələrində, eyni zamanda düşünülər və düşünməyəcəyimiz situasiyalarda mövcud sənədlərin şəxsin öz üzərində olması üstünlüyünü unutmamasıdır.